Bugün Ramazanın son gecəsidir. Sabahdan ölkədə 5 günlük Ramazan bayramı tətili başlayır. Hər bayram olduğu kimi indi də bölgələrə, rayonlara üz tutanlar var. Paytaxtın cənub istiqamətindəki vəziyyəti öyrənəcəyik. Əməkdaşlarımız Qaradağ rayonunun Lökbatan dairəsindədirlər. Günlar, axşamınız xeyir olsun. Nələri gördün, necədir vəziyyət, müşahidələrini bizimlə bölür. Salam, akşamınız xeyir olsun. Bəli, Səlinə xanım, hazırda biz elə sizin də qeyd etdiyiniz kimi cənub girişindəyik, Lökbatan dairəsi ərazisi yaxınlığındayıq. Burada da elə bu 5 günlük tətili fürsət bilib, xeyli sayda insanlarımız bölgələrimizə, rayonlarımıza üst tutur. Elə vəziyyəti göstərmək istəyirəm. Elə gecədən başlayıblar. Mən gün ərzində statistikanı çatdırmaq istəyirəm nəzərinizə. Bakı Beynəlxalq Avtovağzalından 10 minə yaxın sərnişin olmaqla 350-yə yaxın avtobus reysə düşüb yola düşmələr ən çox qərb istiqamətinə, cənub bölgələrimizədir və elə buna görə də bu avtobuslara, sürücülərə xəbərdarlıq var, avtobus sürücülərinə xəbərdarlıq var dövlət yol polisindən. Deməli, dövlət yol polisi sürücülərə xəbərdarlıq edir ki, avtomobillərinizi texniki baxışdan keçirməmiş, yola düşməyin, öz səhətinizdə hər hansısa problemlər olarsa stasionar postlara yaxınlaşın, orada onların dincəlməsi üçün şərait yaradılıb, elə sərnişinlərə də müraciətlər ünvanlanıb ki, hər hansısa bir qayda pozuntusu görərlərsə, sürət həddini aşılma görərlərsə, sürücüləri xəbərdar etsinlər, öz iradlarını bildirsinlər və 902 qaynar xətti ilə əlaqə saxlasınlar. Məndən bu qədər, hazırda vəziyyəti də elə göstərirəm sizə, gecədən xeyli insan başlayıb yola düşməyə. Məndən bu qədər, Səminə xanım, sözü yenidən sizə ötürürəm. Günlər, sualım olacaq, düzdür, orada sıxlıq var, sıxlıq müşahidə olunur. Qiymətlərlə necə maraqlandın mı? Yəni, avtovağzalla oradakı fərq çoxdur mu? Bəli, hazırda elə həm söhbət oldum bir qədər əvvəl buradakı sərnişinlərlə. Normal günlərdə, məsələn, bəzi taksilərin qiyməti 5 manat idisə, indi 20 manat olduğunu öyrəndim. Yəni, bəli, tətili nəzərə alaraq, bu bayram günlərinə nəzərə alaraq fürsətdən istifadə edib elə taksilər qiymətləri qaldırıblar. Çox sağ ol, Günlər. Günlər, çox sağ olun, təşəkkür edirik və hürmət tamaşaçılar, qeyd edim ki, paytaxtın cənub girişindəki ən son məlumatları öyrəndik. Əməkdaşımız Günlər Ələmdar qızı oradakı vəziyyəti bizə çatdırdı.